Gəncədə yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirləri çərçivəsində şəhərdə tərtib edilən qrafikə uyğun olaraq növbəti dəfə dezinfeksiya işləri aparılıb. Səhər saatlarından başlayaraq Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin texnikaları vasitəsilə Gəncənin əsas küçə və prospektləri xüsusi dezinfeksiya edici məhlulla yuyulub. Paralel olaraq park və xiyabanlarda, bankomatların qarşısında, dayanacaqlarda, habelə əhalinin sıxlıq təşkil etdiyi digər ərazilərdə dezinfeksiya işləri görülüb. Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin 40 nəfərdən ibarət xüsusi təlim keçmiş briqadası var, mobil qrupu var. Həmin o qruplar vasitəsilə şəhərin ümumiyyətlə bütün küçə və meydanları, o cümlədən yaşayış binaları, onların girişləri, yaşayış binalarındakı liftlər və insanların birbaşa təmasda olduğu bütün ərazilər hamısı dezinfeksiyalanır. COVID-19 virusunun geniş yayılmasının qarşısının alınması məqsədilə həyata keçirilən dezinfeksiya işləri mütəmadi olaraq davam etdiriləcək.